Suriya müxalifətini dəstəkləyən və Bəşər Əsədin hakimiyyətdən getməli olduğunu deyən İsrail isə daha 26 fələstinli məhbusu azad edib. Bu hadisə isə İsraildə hələ bir mənalı qarşılanmayıb. Euronews telekanalının məlumatına görə bu barədə müvafiq qərar ötən bazar İsrailin hökumət komissiyası tərəfindən təsdiqlənib. Əl Cəzirə telekanalı isə bu hadisəni canlı yayıb. Azad edilən fələstinlilər arasında İsrail vətəndaşlarını qətlə yetirdiyinə görə cəza çəkən məhbuslar da olduğundan bu İsrail cəmiyyətində tənqidə səbəb olub. Qərardan hiddətə gələn hücum qurbanları assosiasiyasının fəalları ölkənin ali məhkəməsinə müraciət edib. Fəallar bununla qətlə yetirilmiş qurbanlar üçün ədalət tələb etdiklərini bildiriblər. İyul ayında İsrail hökuməti 3 illik fasilədən sonra bərpa olunmuş yaxın şərq danışıqları çərçivəsində xoşməramlı jest olaraq ölkə cəza çəkmə müəssisələrində saxlanılan 104 fələstinli məhbusu mərhələli şəkildə sərbəst buraxacağına söz verib. İsrailin baş naziri Benyamin Netanyahu etiraf edib ki, onun verdiyi bu qərar hakimiyyəti dövründə verdiyi ən çətin qərarlardan olub.